Kərbəla hadisəsinin il dönümün qeyd elədi. Kərbəla bizi o uca hədəfə bağlayır. Onların hamısı ona görə bu qədər ləzzətlidirlər o şəhidlər, onların xatirəsi. Onlar hamısı Allaha və onun vəlisinə bağlıydılar. Odur ki, gözəl səhnələr yaratdılar. Mən deyərəm sözümün sonunda bunu deyim. Ömrümün bəlkə də ən gözəl Məhərrəm ayını yaşadım sizlə bir yerdə. Ömrümün bəlkə də yox, əminliklə deyirəm ki, ən gözəl Məhərrəm ayıdır və 10 günlük idi. Allahın İmam Hüseynin nəzəri ilə, inayəti ilə elə bir aləmlərə getdi ki, bu mənim sənin xidmətimdir, İmam Hüseynin inayətidir. Bu məclislərdə elə hallar yaşadıq ki, heç yerdə onu yaşaya bilməmişik, heç vaxt. Şükür olsun Allaha, xalqımız da bunun layiqli qeyd elədi bu il. Bəzi adamlar da çıxıb ortaya deyir ki, Qarabağ heç qeyd olunmur, Kərbəla şəhidləri qeyd olunur. Filan, bu cür sözlər danışırlar, bu şəkildə güyə tənqid edirlər. Əvvəla bunu deyirəm ki, kimlərinsə o bəzi o dar düşüncəli insanların bütün cəhdlərinə baxmayaraq, bu Məhərrəm mərasimini hansısa bir qrupa aid eləmək cəhdi alınmayacaq. Bu Məhərrəm məclisləri hansısa bir qrupun yox, bu xalqın dəyəridir. Bir məzhəbin də deyil. Azərbaycanda yaşayan bütün insanların hansı görüşləri, hətta bəzi fərqli dinə inanca sahib olanların da ortaq nöqtəsidir. Kərbəla məktəbi deyəndə biz bir məzhəb nəzərdə tutmuruq. Kərbəla azərbaycanlıları birləşdirəcək bir dəyərdir. Tarixən belə olub. Tarixən. Hər bir dövlətçiliyə bir sement lazımdır. Bizim inancımız əsrlər boyu dövlətçiliyimizə nəinki təhlükə yaratmayıb, bu, bizim dövlətçiliyimizin ən böyük qarantlarından biridir. Və kimlərsə o dövlətçiliyin elə özünü zədələmək üçün bu sözləri ortaya atırlar. Bəli, Kərbəla şəhidlik günüdür və elə ilin 12 ayını Kərbəlanı qeyd edən insanlardır ki, Xocalını qeyd edir, 20 yanvarı qeyd edir, bunu görə bilərsiniz. Öz işində olan, heç şəhid haqda düşünməyən adamlar nə üçünsə bugün güyən, məsələn, Qarabağ şəhidlərinin davasına aparırlar. Hər bir, belə deyək də, dəyərin bir kulminasiya nöqtəsi var da. Aşura, yəni bütün Allah yolunda Adəmdən bura qədər nə qədər şəhidlər olub, onun hamısını ümumiləşdirib Aşurada qeyd edirsən. Sən burada şəhidliyə dəyər verirsənsə, deməli sənin üçün elə sən bütün şəhidlərə dəyər verəcəksən. Bunu başa düşən torpaq şəhidlərini dəyərləndirəcək. Bu bir mənalıdır. Bu məscidin özündə gördünüz ki, hər il şəhidlərin lövhəsi vurulur. İnsanlar gəlir, görmüşəm, dua oxuyur, Fatihə verir, şəhidlərimizi yad edir. Hər dəfə Kərbəlayı ziyarətə Ərəfədə biz gedəndə İmam Hüseyn əleyhissalamın xatirəsi ilə yanaşı şəhidlərimizin xatirəsi qeyd olunur. Bu şəhidlik günüdür, bu ümumbəşəri bir dəyərdir. Yaxud deyir ki, cahilliyə bax, oturublar, ağlayırlar. Valla da söhbətlər köhnəlib. Onlarla özüm burada təhsilli, ziyalı, ağıllı insanlar, gənclər tanıyıram ki, hamıdan öz sahələrində öndədilər. Sən bəsdir qırağdan bu sözləri danışın, yaxına gəl, otur, bax gör burada nə baş verir. Bunun dərin fəlsəfi qatları olan bir ayin deyə bu. Bu ilə həmin o səviyyə, elmə, tərəqqiyə çatdıran yollardan biridir. Çünki elmi inkişaf mənəvi tərəqqi ilə müşahidə olunmasa, elmi inkişaf ancaq bəlasına çevrilir bəşəriyyətin. Bəli, elmi inkişafla yanaşı mütləq emosional qata nüfuz eləməlidir bu dəyərlər. Həm rasionallıq, bunu mən neçə dəfə demişəm, həm rasionallıq düşüncə inkişaf eləməlidir, həm də düşüncənin qəbul elədiyi ruha ötürülməlidir, emosional hal olmalıdır. Kərbəla bu ikisinin vəhdətidir. Kərbəla bu ikisinin vəhdətidir. Bəli, Kərbəlanı ağıllı, elmli, ziyalı, mütəfəkkir insanlar daha yaxşı başa düşür. Bir qədər yaxına gəl, gör, insanlıq burada təcrübə elədiyi hissləri heç yerdə təcrübə eləmir. Bu göz yaşı, bu əzadarlıq mistik bir şeydir, ilahi bir şeydir. Bu bir məzlumiyyətə acı göz yaşı axıtmaq deyil, qətiyyən belə deyil. Bunun içində bir tərkib var. Bu elə bil ki, hopdurur insanın ruhuna. Bütün mütərəqqi dəyərləri ruha hopdura bilir İranın içində.
yoxsa ki cahil adamlar sinəsinə vurur nəm. Bu söhbətlər köhnəli. Bugün dünyada diqqət mərkəzində olan amillərdən biri, necə deyim, fenomenlərdən biri Kərbəladır. Bunu heç kəs dana bilməz. Və günü-gündən də aktuallığı artır, günü-gündən də maraq çoxalır. Gəlin oturaq, bunu tədqiq eləyək, elm əhlinə xas şəkildə incəliyək. Sovet dövrünün dediyi danışılan sözləri bugün təzdən təkrarlamaq ki, bu qədər gənc, bu qədər insan, Azərbaycan xalqı məscidə gəldi, gəlmədi. Aşırı onun həyatında var, xalqın bütün məzhəbindən asılı olmayalım. Mətbəxində var, ədəbiyyatında var, aşura günü hiss edir ki, aşura günü. Bunu hansısa 5 nəfər, 10 nəfər, bir qrup adam qeyd eləməyib, heç zaman Azərbaycan. Azərbaycan xalqının dəyərini və sizə kim haqq verib ümumiyyətlə milli dəyərlərlə din dəyərləri toqquşdurasınız? Azərbaycan xalqı üçün böyük bir təhlükədir. Bu dəyərlər həmişə bir-birini tamamlayıb, bir-birindən vəhdətli olub və bunları bir-birindən ayırmaq, dövlətçiliyə, xalqa, millətə, cəmiyyətə, dinə, hər şeyə zərbədir. Bu tamamilə yanlış bir yoldur.